Selam aziz izleyiciler. Bu videoda güvenli eşyat kimya test topusundan oksit esas turşu ve tuzların dahil olduğu reaksiyalar bölmesinde olan testlerin izahını vereceğim. İzahlar hoşunuza gelse kanala abone olmayı ve videoda beğen butonuna dokunmayı unutmayın. Hepsinin kanaldaki videoları üniversite hazırlaşan dostlarınızla da paylaşabilirsiniz. Başlayalım birinci sualdan. Reaksiyalardan əmələ gələn duzların növünü müəyyən edin deyir. 4 reaksiyanın 4-ündə də turşuyla əsas reaksiyasıdır. Birinci reaksiyada nitrat turşusu kalsiyum hidroksidlə reaksiyaya daxil olur və görürük ki, hidroksil sayı, yəni OH sayı turşunun tərkibindəki hidrogen sayından çoxdur. Burada 1 mol su ayrılacaq və kalsiyum OH NO3, yəni əsasi duz alınacaq. İkinci reaksiyada hidroksil sayı hidrogen sayına bərabərdir. 2 hidroksil var, 2 hidrogen var. Alınacaq 2 mol su plus normal duz, yəni kalsiyum sulfat. Üçüncü reaksiyada hidrogen sayı hidroksil sayından çoxdur bir vahid. Deməli burada turş duz alınacaq. 1 mol su plus natrium HSO4 ve 4. reaksiyada 1 hidroksil 1 hidrogen var, 1 mol su alınacak, natrium nitrat duzu da əmələ gələcək. 1. reaksiyada əsasi duz, 2. reaksiyada normal duz, 3. reaksiyada turş duz, 4. reaksiyada yenə də normal duz alınacak. Cevab olacak B variantı. İkinci sual, hansı hər iki reaksiyadan eyni maddə alınır? Birinci cütlükdə aktiv metalla su reaksiyasıdır, alınacaq qələvi və hidrogen. İkinci reaksiyası aktiv metalın hidridi ilə sudur, yenə eyni maddələr alınacaq qələvi və hidrogen. Birincini götürə bilərik. İkincidə natrium, sulfat və su. İkincinin ikinci reaksiyasında yenə də natrium, sulfat və su əmələ gələcək. Eyni maddə alınır. Bu da doğrudur. Üçüncü reaksiyada dəmir qızdırıldıqda suyla reaksiyaya daxil olur. Ferum 3O4 dəmirin qarışıq oksidi və hidrogen alınır. Üçüncü reaksiyada, daha doğrusu ikinci reaksiyada ferum OH3 plus natrium, xlor əmələ gəlir. Burada eyni maddeler alınmır. Cevab olacaq 1-2 A bəndi. Üçüncü sualda deyir, hər birindən 1 mol götürülmüş hansı maddelerin qarşılıqlı təsirindən normal duz alınar? Normal duzun alınması üçün, daha doğrusu hər birindən 1 mol götürülmüş maddelerin reaksiyasından normal duzun alınması üçün hidroksil sayı hidrogen sayına bərabər olmalıdır. Yəni, bir əsas götürməliyik bir turşu. Əsasdakı hidroksil sayı ilə turşudakı hidrogen sayı bir-birinə bərabər olmalıdır. Bu da kalsiyum hidroksid ilə sulfat turşusu ola bilər. 1 və 2 cavab A bəndi olacaq. 4-cü sualda deyir, X-in su ilə reaksiyasından Y əmələ gəlirsə, X və Y-i müəyyən edin. Baxaq birinciyə. X-in yerinə natrium oksid qoysaq, natrium oksidin su ilə reaksiyasından həqiqətən də natrium hidroksid alınacaq. Bu ola bilər. X-in yerinə N2O5 qoysaq, ikinci müddəada N2O5-in su ilə reaksiyasından həqiqətən də nitrat turşusu alınacaq və silisium dioksid qoysaq X-in yerinə, silisium dioksid su ilə reaksiyaya girməz, metasilikat turşusu alınmaz. Cavab olacaq 1-2 D variantı. 5-ci sualda deyir, hansı oksid su ilə reaksiyaya daxil olmur? NO duz əmələ gətirməyən oksiddir, su ilə reaksiyaya daxil olmur. NO2 turşu oksididir, su ilə reaksiyaya daxil olur. Kalsiyum oksid əsasi oksiddir və su ilə reaksiyaya daxil olur, əsas alınır. Mis 2 oksid də əsasi oksiddir, amma su ilə reaksiyaya daxil olmayan əsasi oksidlərdəndir. Burada mən kalsiyum oksidə xətt çəkməliydim. Kuprum
2 okside de müsbet koymalıydım. Deməli NO2 ve kalsiyum oksit suyla reaksiyaya daxil olduğuna göre onları götürmürük. NO ve mis 2 oksid ise suyla reaksiyaya daxil olmur deyə onları götürürük. Cevap 1-4 D variantı. 6-cı sual. X, Y, Z turşu oksidleri verilib. Əmələ gətirdiyi turşular verilib bir də. X turşu oksidi nitrit turşusunu əmələ gətirirsə, yəni X oksidi nitrit turşusunun anhidrididirsə, N2O3 olacaq. Cavab ya A'dır, ya B. Y nitrat turşusunun anhidrididirsə, bu N2O5'dir. Z də hər ikisinin anhidrididirsə, yəni qarışıq anhidriddirsə, bu NO2 olacaq. Cavabımız A bəndidir. Burada yaza bilərik qırağda. N2O3'ün suyla reaksiyasından alınır HNO2. N2O5'in suyla reaksiyasından alınır HNO3 və NO2'nin suyla reaksiyası adi şəraitdə gedərsə nitrat və nitrit turşuları alınır. Ona görə biz NO2'ye qarışıq anhidrit deyirik. Əgər NO2'nin suyla reaksiyası temperaturda gedərsə nitrat turşusu və NO alınır. Bu da testlərə çox düşən reaksiyalardan biridir. Keçirik 7-ci suala. Hansı reaksiya getmir? A bəndində amfoter metal qələvi məhlulu ilə reaksiyaya daxil olur. B bəndində qələvi amfoter əsasla reaksiyaya daxil olur. C bəndində isə qələvi, yəni natrium OH, amfoter olmayan əsasla reaksiyaya daxil olmayacaq. Cavabımız C bəndidir. D bəndində qələvi amfoter oksidlə reaksiyaya daxil olur. Y bəndində qələvi amfoter əsasla reaksiyaya daxil olur. 8-ci sualda deyir, hər birindən 1 mol götürülmüş hansı maddələrin qarşılıqlı təsirindən əsasi duz alınar? Deməli, biz burada bizə 2 dənə əsas, 3 dənə turşu verilib. Əsaslardan biri 1 turşulu əsasdır, natrium hidroksiddən söhbət gedir. Və 1 turşulu əsaslar əsasi duz əmələ gətirmirlər. Deməli, natrium hidroksidin üstündən xətt çəkəcəm. Yerdə qalır kalsiyum hidroksidlə 3 dənə turşu. Və biz hər birindən 1 mol götürdükdə əsasi duz almaq istəyiriksə, əsasın tərkibindəki hidroksil sayı turşunun tərkibindəki hidrogen sayından çox olmalıdır. Yəni, kalsiyum OH2-də 2 dənə hidroksil varsa, biz elə turşu götürməliyik ki, hidrogen sayı 1 dənə olsun. O da olacaq nitrat turşusu. Kalsiyum hidroksidlə nitrat turşusu götürdükdə, hərəsindən 1 mol götürdükdə, burada 1 mol su alınır və kalsiyum hidrokso nitrat duzu əmələ gəlir. Cavab 1-5 D variantı. 9-da deyir, hansı reaksiyalardan normal duz alınar? Birinci reaksiya ola bilər, çünki hidroksil sayı hidrogen sayına bərabərdir. Alınacaq natrium 2, SO4 plus 2 mol su. İkincidə hidroksil sayı hidrogen sayından azdırsa turş duz alınacaq. Natrium HSO4 plus H2O. Üçüncüdə hidroksil sayı hidrogen sayından çoxdursa əsasi duz alınacaq. Kalsiyum hidrokso xlorid plus su. Və dördüncüdə hidroksil sayı hidrogen sayına bərabərdir. Buradan da normal duz əmələ gələcək 2 mol su ilə birgə. Birinci və dördüncüdən normal duz alınır, cavab C variantı. 10-cu sualda deyir, hansı reaksiyadan turş duz alınmır? Cavab elə A bəndidir. Bir əsaslı turş var, turş duz əmələ gətirmir. A reaksiyasında verilmiş H3PO2, yəni hipofosfit turşusu, bir əsaslı turşu olduğuna görə ondan turş duz almaq mümkün deyil. Cavab elə A bəndi olacaq. Buradan 1 mol su ayrılacaq və natrium 2, yox, üzr istəyirəm. Natrium H2PO2 duzu alınacaq. Bu da natrium hipofosfit normal duzdur. Tərkibində hidrogen qalmasına baxmayaraq. B bəndindəki reaksiyadan alınacaq NH4-2HPO4. Yəni amonium hidroortofosfat turş duzdur. C bəndindən alınacaq kalium hidrokarbonat turş duzdur. D bəndindən alınacaq natrium hidrosulfat plus H2O yenə turş duz alındı.
Ve Y bendinden alınacak natrium 2 HPO4 plus H2O. Buradan da turş tuz emele geldi. 11. sualda deyir. Hansı reaksiyadan esasi duz alınır? Esasi duzun alınması için reaksiyaya daxil olan esas çok turşulu olmalıdır. Yani hidroksil sayı çok olmalıdır birden. Buna göre C bende olabilmez. Çünkü natrium hidroksidin hidroksil sayı bir denedir. Ondan heç vaxt esasi duz alınmaz. Ve bundan əlavə onu da deyim ki, esasi duzun alınması için çok turşulu esasla yanaşı turşu da götürməliyik. Ama elə götürməliyik ki, hidroksil sayı hidrogen sayından çok olsun. A bəndindəki reaksiyada hidroksil sayı hidrogen sayına bərabərdir. Alınacaq normal duz. Magnezyum xlorid plus 2 mol su. B bəndindən yenə də normal duz alınacaq. Kalsiyum xlorid plus 2 mol su. C bəndindən də hidroksil sayı hidrogen sayından çox olmasına baxmayaraq yenə normal duz alınacaq. Natrium xlor plus su. Və C bəndindəki reaksiyada 3 mol natrium hidroksiddən sadəcə 1 mol reaksiyaya girəcək, 2 mol artıq qalacaq. D bəndində hidroksil sayı hidrogen sayından çoxdur. Elə burada əsasi duz alınacaq. Zinc hidroksu nitrat plus su. Y bəndində yenə də hidroksil sayı hidrogen sayına bərabərdir. Baryum sulfat plus 2 mol su əmələ gələcək. 12-də deyir, hansı reaksiya getmir? A bəndindəki reaksiyanı turşu üstəgəl duz reaksiyası kimi götürək. Yəni burada karbon qazı və suyu karbonat turşusu kimi təsəvvür edəcək. Karbonat turşusu da metasilikat turşusundan qüvvətli olduğuna görə duzun tərkibindən onu sıxışdırıb çıxardacaq. Yəni alınacaq natrium karbonat plus metasilikat turşusu. B bəndindəki reaksiya əsas plus turşu reaksiyasıdır. Hidroksil sayı hidrogen sayından çox olduğuna görə kuprum OHNO3, yəni əsasi duz alınacaq və su əmələ gələcək. C bəndində qarışıq oksidin turşu ilə reaksiyasından iki müxtəlif duz alınmalıdır. Çünki qarışıq oksidin tərkibində dəmirin həm 2 valentlisi, həm də 3 valentlisi var. Yəni bu reaksiyadan dəmirin həm 2 valentli, həm 3 valentli xlorid duzu alınacaq və əlavə olaraq su əmələ gələcək. D bəndindəki reaksiya metal plus duz reaksiyasıdır. Məhlulda gedən bir reaksiyadır bu. Və dəmir də sinkdən passiv olduğuna görə onu sıxışdırıb çıxarda bilməz. D bəndindəki reaksiya getməz. Y bəndində əsasi duz plus turşu reaksiyasında mis 2 xlorid və su alınacaq. D bəndindəki reaksiya getmir. 13-də deyir, hansı reaksiyadan əsas alınır? Biz bilirik ki, əsasi oksidlərdən sadəcə bir neçəsi su ilə reaksiyaya daxil olur. Bu da qələvi metalların və qələvi torpaq metallarının oksidləridir ki, onlar su ilə reaksiyaya daxil olurlar. Yəni, cavab D bəndə olacaq. Natrium oksidin su ilə reaksiyasından 2 mol natrium hidroksid alınır. Digər variantlarda verilmiş oksidlər su ilə reaksiyaya daxil olmurlar. A bəndində amfoter oksid verilib, dəmir 3 oksid. Heç bir amfoter oksid su ilə reaksiyaya daxil olmur. Həmçinin C variantı da getdi, B variantı da getdi. Y variantında isə dəmir 2 oksid verilib. Bu bir əsasi oksiddir, amma su ilə reaksiyaya daxil olmayan əsasi oksidlərdəndir. Y variantı da getdi. 14-cü sualda deyir, məhlulda hansı reaksiya gedir? Məhlulda duz plus metal reaksiyası metalların aktivliyi sırasında əsaslanır. Yəni metalların aktivliyi sırasında hər bir metal özündən sonra gələn metalı duzundan sıxışdırıb çıxara bilir. Bir dənə aktiv metallar xaric. Aktiv metallar məhluluğa atıldıqda duzla yox, məhluldakı su ilə reaksiyaya daxil olurlar. Yəni uzun sözün qısası, aktiv metallar duzların tərkibindən özündən zəif metalları belə sıxışdırıb çıxara bilmirlər. İndi baxaq variantlara. A bəndində sink metalı misdən aktivdir. Sıxışdıracaq misi. Alınacaq sink xlorid plus mis. B bəndində dəmir alüminiumdan pasivdir. Reaksiya getməyəcək. Cavabı əslində tapmışıq. A bəndidir.
S bendinde mis demirden pasiftir, reaksiye geçmeyecek. D bendinde magnezyum kalsiyumdan pasiftir, reaksiye geçmeyecek ve Y bendinde gümüşten misten pasiftir, yine reaksiye geçmeyecek. 15. sualda deyir, eyni mol miqdarda götürülmüş əsaslardan hansının neytrallaşma reaksiyasına daha az klorid turşusu sərf olunur? Neytrallaşma reaksiyasının nə olduğunu deyək ilk öncə. Əsasla turşunun reaksiyasından normal duz və su alınırsa, bu reaksiya neytrallaşma reaksiyası sayılır. Yəni, əsasın tərkibindəki hidroksil sayı ilə turşunun tərkibindəki hidrogen sayı bərabər olduqda neytrallaşma reaksiyası baş verir və normal duz alınır. Bizdə daha az klorid turşusunun sərf olmağını istəyiriksə, tərkibində daha az hidroksil qrupu olan bir əsas götürməliyik. O da cavab B variantı olacaq, natrium hidroksid. 16. sualda deyir, hansı sıradakı bütün metallar klorid turşusu ilə reaksiyaya daxil olur? Pasiv metallardan başqa bütün metallar klorid turşusu ilə reaksiyaya daxil olur deyə bilərik. A bəndində mis pasiv metaldır. B bəndində qızıl və mis pasiv metallardır. C-də platin və gümüş pasiv metallardır. Y bəndində civə pasiv metaldır. D bəndində isə pasiv metal yoxdur. Magnezyum, dəmir, kalsiyum üçü də klorid turşusu ilə reaksiyaya daxil olurlar. 17. sualda deyir, hansı metalın 1 molu artı miqdarda götürülmüş duru sulfat ilə reaksiyaya daxil olaraq 22.4 litr hidrogen ayırar? Mən reaksiyaları yazmaq istəyirəm. Öncə natrium plus duru sulfat alınacaq. Natrium sulfat plus hidrogen. Əmsallaşdırmaq da lazımdır. Deməli, natriuma 2 mol versək kifayətdir. Kalsiyum plus duru sulfat reaksiyasından yenə duz və hidrogen alınacaq. Kalsiyum sulfat plus hidrogen. Misin duru sulfatla reaksiyası isə getməyəcək, çünki mis pasiv metaldır. Pasiv metallar nitrat və qatı sulfatdan başqa heç bir turşu ilə reaksiyaya girmirlər. İndi sualın şərtini bir daha oxumalıyıq. Hansı metalın 1 molu artıq miqdarda götürülmüş duru sulfat turşusu ilə reaksiyaya daxil olaraq 22.4 litr hidrogen ayırar? Birinci reaksiyada görürük ki, 2 mol natrium 1 mol hidrogen əmələ gətirir, yəni 22.4 litr. Bu olmaz. Bizdən 1 mol soruşulur. Hansı metalın 1 molu? Natrium deyil bu. Kalsiyum, bəli, kalsiyumun 1 molu həqiqətən də 22.4 litr hidrogen əmələ gətirir və mis ümumiyyətlə duru sulfatla reaksiyaya daxil olmur. Cavab sadəcə kalsiyum olacaq. B variantı. 18-də deyir, məhlulda hansı reaksiyalar getmir? Birinci reaksiya duz plus əsas reaksiyasıdır və əsas da çöküntüdür. Yəni, məhlulda bu reaksiya getməyəcək. Məhlulda reaksiyanın getməsi üçün başlanğıcda çöküntü olmamalıdır. Daha doğrusu, duzla əsas arasında gedən bir reaksiyadan söhbət gedirsə. İkinci reaksiyada amfoteroksid və qələvi, bəli bu reaksiya gedəcək sinkat turşusunun natrium duzunun alınması ilə nəticələnəcək və su ayrılacaq. Üçüncü reaksiyada duz plus əsas reaksiyasıdır birinci reaksiya kimi, amma burada əsas suda həll olan əsasdır, çöküntü deyil. Ona görə də mübadilə təsəvvür edirik, çöküntü alınırsa reaksiya gedir. Bəli, ferum OH2 çöküntüsü alınır və kalium sulfat duzu alınır. Bu reaksiya gedir. Dördüncü reaksiyada bayaq dedik ki, pasiv metallar qatı sulfat və nitratdan başqa heç bir turşu ilə reaksiyaya girmirlər. Həmçinin duru sulfatla da pasiv metallar reaksiyaya girmirlər. Dördüncü reaksiya getmir. Cavab 1 və 4 olacaq. Y variantı. 19-cu sual. 3 metal verilib bizə XYZ su ilə reaksiya məhsulunu tapmalıyıq. Daha doğrusu metalları müəyyənləşdirməliyik. Əgər X metalının su ilə reaksiyasından qələvi alınırsa, bu aktiv metaldır. Cavab A ola bilər, B, C olmaz, Y olmaz. A və D arasında seçim edəcəyik. Y metalının su ilə reaksiyasından oksid alınırsa, bu orta aktiv metaldır. Yenə də A və D ola bilər. Dəmir və sink ikisi də orta aktiv metallardır. Z metalı su ilə reaksiyaya daxil olmursa, bu da pasiv metaldır. Cavab olacaq A variantı. Çünki mis pasiv metaldır. 20-ci sualla davam edirik. 20-ci sualda bizə 2 dənə reaksiya verilib. XO-nun
Yani oksidin turşuyla ve esasla reaksiyası verilip gördüğünüz gibi her iki reaksiyaya gelirse demeli bu oksit amfoter oksitti. Biz cevaplar arasında amfoter oksidi aktarmalıyız, olacak D varyantı. 21'de değil hansı esas kızdırıldıkta parçalanmır? Suda hell olan esaslar yani galebiler kızdırıldıkta parçalanmırlar. Cevap 1 ve 3 olacak. S varyantı 2 ve 4 galebi değil. Onlar parçalanırlar. 22. sualda değil. X oksidinin suyla reaksiyon mensubu iki esaslı turşudur. Bakalım bize verilmiş oksidlere. SO2'nin suyla reaksiyasından alınacak H2SO3. Yani SO2 sulfit turşusunun anhidrididir ve sulfit turşusu iki esaslıdır. Bir olabilir. SO3 de olabilir çünkü SO3'ün suyla reaksiyon mensubu iki esaslı bir turşu olan sulfat turşusudur. Silisyum O2 suyla reaksiyaya dahil olmur. Olabilmez. N2O5 ise nitrat turşusunun anhidrididir. Yani suyla reaksiyasından nitrat turşusu alınacak. Bir esaslı turşudur. Difosfor pentaoksidin ise suyla reaksiyasından 3 muhtelif temperaturda 3 muhtelif turşu alınır. 0 derecede metafosfat, 20 derecede pirofosfat ve 100 derecede ortofosfat alınır. Yani diyebiliriz ki difosfor pentaoksit 3 muhtelif turşunun anhidrididir. Ve bu 3 turşudan hiçbiri iki esaslı değil. Ona göre cevap 1 ve 2 olacak A varyantı. 23'te değil mis hansı metalı duzundan sıkıştırıp çıkarır? Özünden zayıf olan metalı, özünden pasif metalı. Bu da gümüş olacak. Çünkü diğer metalların hamısı misten daha aktifti. 24. sualda değil hansı oksit müeyyen şartlarda kalyum hidroksit ile reaksiyaya dahil olur? Azot monoksit düzeme getirmeyen oksitti. Olmaz. Silisyum dioksit turşu oksididir. Olabilir. Kalsiyum oksit esası oksitti. Olmaz. Alüminyum oksit ise amfoter oksitti. Olabilir. Cevap 2 ve 4. Nece bildik bunu? Kalyum hidroksit özü esastı. Eğer esastısa esası oksitle reaksiyaya dahil olmaz. Hemçinin duz emele getirmeyen oksitle de reaksiyaya dahil olmaz. Ama amfoter oksitle ve turşu oksidiyle reaksiyaya dahil olacak. Ona göre biz 2 ve 4 varyantını seçtik. 25. sualda değil 2 mol X ve 1 mol Y reaksiyaya dahil olarak normal duz emele getirirse X ve Y'ı müeyyen edin. Bakalım. Birinci reaksiyada 2 mol natrium hidroksit plus 1 mol sulfat. Həqiqətən də görürük ki, hidroksil sayı hidrogen sayına bərabərdir. Yəni 2 hidroksil var, 2 hidrogen var. Deməli 2 mol su alınacaq və natrium sulfat normal duzu əmələ gələcək. İkinci reaksiyada kalsiyum hidroksit 2 mol götürək və 1 mol xlorid götürək. Buradan xeyir normal duz alınmayacaq çünki hidroksil sayı hidrogen sayından çoxdur. Buradan heç kalsiyum hidroksidin 1 molu reaksiyaya daxil olmayacaq. Kalsiyum hidroksi xlorid və su əmələ gələcək əsası duzdur bu. Üçüncü reaksiyada 2 mol natrium hidroksid 1 mol ortofosfatla reaksiyaya girsə yenə turş duzu alınacaq. Niyə? Çünki hidrogen sayı hidroksil sayından bir vahid çoxdur. Alınacaq natrium 2 HPO4 plus 2 mol su. Yəni normal duzun alındığı müddəa sadəcə birinci müddəadır. Cavab olacaq A variantı. Videonu burada bitirməyi düşünürəm. 25 sual izah etdim. Növbəti sualları növbəti videolarda izah edəcəm. Əgər videonu bəyəndinizsə kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik.